Mənə şəxsən dəfələrlə deyib sən evinə nə işə turlatdıracağım, maşınına nə işə turlatdıracağım, üstünə nə işə çıxacaq, üzünə qız qoyduracağım, başın bu şöbədən asılmayacaq. Bir neçə gün öncə Ağstafa rayon sakini Zabil Əsədovun polisin onu döyməsi ilə bağlı kanalımızda şikayət videosu yayımlanmışdı. Bugün Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupunun baş inspektoru Eşkin Qasımov məsələyə münasibət bildirərək iddiaların əsassız olduğunu bildirib. Bəzi xəbər saytlarında və sosial şəbəkələrdə Ağstafa rayon Kötəsikər kənd sakini Zabil Əsədovun polis əməkdaşları tərəfindən döyülməsi ilə bağlı iddiaları həqiqətə uyğun deyil və böhtən xarakterlidir. Məlumat üçün qeyd edim ki, cari ilin mart ayının 19-unda Zabil Əsədovun qaynanası Daxili İşlər Nazirliyinin 102 zəng xidməti mərkəzinə müraciət edərək, keçmiş kürəkəninin həyat yoldaşını, yəni müraciət müəllifinin qızını qanunsuz olaraq mənzildə saxlamasını bildirib. Müraciətlə bağlı olaraq rayon polis şöbəsində araşdırmalar başlansa da, Zabil Əsədov müxtəlif üzürsüz bəhanələrlə şöbəyə gələrək izahat verməkdən imtina edib. Aprel ayının 4-də polis əməkdaşları onu şöbəyə dəvət etmək üçün yaşadığı ünvana gəldikdə vətəndaş aqressiv davranışlar nümayiş etdirərək polis əməkdaşlarının qanuni tələblərinə riayət etməyib. Onun barəsində İnzibati Xətalar Məcəlləsinin 535-ci, yəni polis işçisinin və ya hərbi qulluqçusunun qanuni tələbinə qəsdən tabi olmama maddəsi ilə protokol tərtib edilərək baxılması üçün məhkəməyə göndərilib. Məhkəmənin qərarı ilə Zabil Əsədov qeyd edilən maddə ilə təqsirli bilinərək 8 sutka inzibati qaydada həbs edilib.